Qəribə oğurluq. Rusiyada baş verən oğurluq hadisəsinə məhz bu cür ad vermək olar. Bir qrup gənc bankomat oğurlamaqla hamını təəccübləndirdilər. Hadisənin başqa bir maraqlı məqamı isə həmin şəxslərin oğurluğu hər kəsin gözü qarşısında rahat şəkildə həyata keçirmələridir. Mağazaya daxil olan 4 maskalı şəxs öncə alış-veriş üçün nəzərdə tutulan arabanı götürüblər. Daha sonra bankomata yaxınlaşaraq onu arabaya qoyan gənclər içərdəki insanların reaksiyasına əhəmiyyət belə vermədən mağazanı tərk ediblər. Mağaza işçiləri və müştərilər isə oğrulara yaxınlaşmağa çəkindiklərindən hadisəni sadəcə kənardan izləməklə kifayətləniblər. Edirək ki, baş vermiş oğurluq hadisəsi təhlükəsizlik kameraları tərəfindən lentə alınıb, hazırda polislər qəribə oğurluq hadisəsinin qəhrəmanlarının axtarışındadır.